Bugün sizlere LED lampaların əks etdirici 3D LED lampaların necə işlədiyini göstereceğim. Bu LED lampaları evinizin dekorunda istifadə eləmək olar. O sizin fantaziyanızdan asılıdır harda eləmək üçün. Əgər seçə bilmirsinizsə bizə müraciət edə bilərsiniz. Evinizdə listörün altında şkafın güzgüsündə, divarda, yazı, içində yazı olaraq və cürə. Hələ ki, biz LED lampanı kleyləmişik, qurmağını gözləyirik. Bu LED lampanın necə işlədiyini göstərəcəm sizə. Bu, Azərbaycanda ilk dəfədir. Azərbaycanda bunu heç kim etməyib. İlk dəfədir ki, mən sizə təqdim edirəm. Azərbaycan dilində, Rus dilində çox bir dərslər var internetdə, amma Azərbaycan dilində bunu necə düzəldiyini və necə, nələr lazım olduğunu heç kim heç nə yazmır. Deməli, bizə lazım olan güzgüdür. Əgər belə bir materialınız yoxdursa, alçı plastik aynaların içinə qoyulan kvadratdır, razmer, standart razmerdir. Olmasa, əgər belə bir kant olmasa, taxtadan da ramka düzəltmək olar. O, fantaziyadan asılıdır və hara qoyulmağı təmin olmalıdır ki, nə formada bir şey yığılmalıdır. Bunun, mən hələ ki, kvadratını sizə təqdim edirəm. Gələn videoda isə dairəvi şəkildə və içində yazı olan formalarını da təqdim edəcəm. Əgər kiməsə belə bir dekorlar lazımsa da, buyurun, Samir Ustaya müraciət edin. Lentin yarısını yapışdırmışıq. Kalan hissəsini də yapışdırırıq. Ki, buradan qopmasın. İstifadə elədiyimiz kley super kleydir. Tez bir anda quruyur. Hətta bu LED lampaların biraz bahalısı da var. Hansı ki pulpla işləyir. Bastıqca 18 rəngə çönə bilir. Mən hələ ki sizə ucuz variantını təqdim edirəm. Çünki bu ucuz variantı ona görə təqdim edirəm ki, bunu o LED lampanı mən o pultla işləyəni tapa bilmədim. Axtarmaq lazımdır, amma mən özüm avtomobil ustası olduğuma görə işdən gec gəlirəm. Gec gəlmirəm, tez gəlirəm. Amma vaxt olmur ki, onu axtarmağa. İstirahət günləri isə o qədər işim olur ki, gedib axtara bilmirəm. Bu günləri vaxt edib, bu lavazimatları tapdım, şüşəni, lentanı və digər lazım olan şeyləri. Amma başqa videolarda inşallah bizdən ayrılmayın. Sizə göstərəcəm rəng və rəng dəyişən LED əks etdirici 3D lampanı. Onu da nəzərinizə çatdırım ki, mən özüm avtomobil ustasıyam. Amma belə şeyləri sevdiyimə görə avtomobil elektrikiyəm. Belə şeyləri sevdiyimə görə, maraq göstərdiyimə görə boş vaxtlarımda belə bir dizaynlar, dekorlar hazırlayıram. Necə deyərlər, insan həmişə öyrənməlidir. Ömrünün son bir gününə kimi.
Eğer videomuz biraz uzundursa siz kabağa yıldırıp alınan rezultata bakabilirsiniz. Bu plastik paltaş bukalarını da ona göre vururuz ki yapıştırdığımız yerden möhkem kalsın. İstikametini itirmez. Bu əks etdirici LED lampaların dediğim kimi her bir formasını hazırlaya bilərik. Sadəcə olarak siz sizin istəyinizlə sizin dediğiniz formada. Eğer bacarabilirsiniz, özünüz de edebilirsiniz bunu. Sadece olarak insanda bir fantaziya lazımdır. Ki fikirləşib başka cürə formalar, başka cürə dizaynlar, dekorlar yaradabilsin. Demek var ki, kliyelemeni sona çatdırırıq, yapıştırmanı sona çatdırırıq. Artık LED lampamız, lenta formasında LED lampamız yapıştırıp kurtarırıq. Onu da nəzərinizə çatdırım ki, biz bunu elə fikirləşməliyik ki, sabahsı gün bu LED lampanın hər hansısa bir yanında dəyişmək imkanımız olsun. Ona görə də biz bunun üstünü elə eləməliyik ki taxtadan bir qəlib olsun ki üstü açılsın. Mən sizə o şüşəni göstərəcəm. O şüşə necə olmalıdır? Üstünə qoyulan şüşə. Gördüyünüz kimi hündürlük cəmi 2 cm, yarım 2 cm olur. Amma siz indi bunu toka takarken, bu lampalar ışıklanırken göreceksiniz ki tam bir farklı bir dizayndır. Evinizin güzelliğini oxşayan bir dizayndır. Azerbaycan'da ben çok yerlerde görmüşüm ki evlere paduga altı, böyle bir adlanan paduga altı ışıklar yığırlar, renk vererek evin patalokunda, qıraq tərəflərdə renk ve renk ışıklar yığırlar. Scott lampaları koyurlar. Antipanın inen taraflarında dekorlar yığırlar. Ama ben bu 3D dizaynlı əks etdirici LED lampanı bir ustaya gösterende dedi ki ben 15 yıldır ev təmirinde işleyirəm, ev dizaynında, ama böyle bir şey görmemişim. Dedi, mütləq mənlə əlaqə saxla, ev təmiri vaxtı sənə ehtiyacım olacaq. Buyurun, siz də baxın, evinizin dizaynını oxşamaq istəyirsinizsə, gözəl dizayn yaratmaq istəyirsinizsə, baxın. Super Clay nəsə biraz çətin yapışır. Adı Super Clay'dir.
helali için size bu LED lampanın üstünün örtülmeyen, üstünü bağlamamıştan üst şişesini, bu şişeni, bu şişede gördüğünüz gibi görebilirsiniz de bir tarafı zirkanlıdır, eks ettiricidir, bir tarafı sade balı renktedir, karışın renktedir. Bunu sizin isteğiniz de olabilir, kara da olabilir, tam güzgüde olabilir. Esas odur ki, bir tarafından bakanda o bir tarafı görsənməlidir. Her cürəsi olur. İndi hələ ki, bir tarafı əks etdirici, bir tarafı isə palıdı rəngdədir. Şivi hələ ki takırıq. Üstü örtülmədən sizə təqdim edəcəm. Gördüyünüz kimi heç bir hərəkət effekt yoxdur. Sadəcə olaraq iki lampa əks etdirilir. İndi diqqətlə izləyin. Hemen fərqi görə biləcəksiniz. Üstü olduğunu yəqin ki tam açıq aydın görə bilirsiniz. Hətta mən burada lampanın, bu LED lampaların biraz zəifini istifadə eləmişəm. Bu yenə də deyirəm test üçündür. Azərbaycanda birinci dəfə Samir Usta tərəfindən təqdim edilir. Əgər lazım olarsa biraz bahalı LED işıqlardan, hətta rəng və rəng dəyişən LED işıqlardan istifadə etmək olar. Gördüyünüz kimi bir tunelə oxşuyur. Elə bir içi dərindir, amma nəzikliyi bu boydadır. 2 santimetr. Fərqi yəqin ki hiss eləyə bilirsiniz. Çox gözəl bir dizayn alınır. Təsəvvür edin ki, belə bir dekoru evinizin patalokunda yıxsaz, dairəvi şəkildə, avalına şəkildə, hətta içinə şəkildə yerləşdirmək olar, şəkildə əks etdirmək olar, hətta dediyim kimi mağazalara reklam da yazmaq olar, içinə hərflər yazmaq olar, necə ki, yan tərəflər əks etdirilir, eyni də hərflər əks etdirilə bilər. 3D dizayn. Bizimlə qalın, ayrılmayın. Sizinlə Samir Usta idi.